Bakıda keçiriləcək marafona qoşulmuşam. Ona görə mənə qaçış üçün əsl formalar lazımdır. Hansı marafonu soruşanlar üçün onu demək istəyirəm ki, söhbət 4 may 2025-ci ildə keçiriləcək Küləyə Qalib Gəl marafonundan gedir. Hal-hazırda North Face modelini yoxlayıram. Model kifayət qədər yüngül və nəfəs alandır. Çiynindəki və qolundakı bu detalları isə xüsusilə bəyəndim. X-Cross-da bu modelin iki rəngi var. Hələ bəlkə də üzərimdə bu qədər sərin və yüngül köynək olmamışdı. İncə və zövqlü dizayn ilə sizə Nike modelini göstərmək istəyirəm. Bu köynək üzərimdə olduğu müddətdə əminəm ki, bütün idman hərəkətlərini mənimlə birlikdə təkrar eləyəcək. Adidas T-Rex modelinin ön hissəsindəki bu yazı tamamilə reflektivdir. Arxa hissəsindəki kölgəli Adidas baskısı isə köynəyə xüsusi görünüş qatır. Bundan əlavə bu modeldə Sweat Wicking özəlliyi, yəni tər əmici özəlliyi var ki, bu da onu qaçış üçün ideal edir. Bir qaçış köynəyində lazım olan bütün xüsusiyyətləri özündə cəmləşdirən Adidas Run modelini göstərməsəm olmazdı. Yüngüllüyü, nəfəs alma və eləcə də tər əmiciliyi hamısı mükəmməl səviyyədədir. Hal-hazırda X-Cross-da bu modelin 4 rəngi var. Hansını geyinəcəyimi bilmirəm, amma ona əminəm ki, mən marafona tam hazıram.